Bəli, indi isə gəlirik Cənubi Qafqazda baş verən hadisələrə. Bildiyiniz kimi, ötən efirimizdə də bununla bağlı sizinlə geniş bir müzakirəmiz olmuşdu. Durmadan silahlanan bir Ermənistan var, İlxan müəllim. Hətta bu silahlanmanın həcmi nə az, nə çox, milyard dolları ötüb. İranın da bundan öncə 500 milyon dollarlıq bir silah tədarükündə müzakirə mövzusuydu. Daha sonra qərb ölkələrinin, Fransanın, Almaniyanın, Fransanın, Hindistanın iştirakı ilə silahlanan bir Ermənistan vardı. Bəs bu silahlar hardan keçir? İran ərazisindən keçir. Bununla bağlı Azərbaycan tərəfinin də qəti bir açıqlaması oldu ki, əgər bu silahlanma prosesi qırmızı xətti keçərsə, lazımi addımları atacaq. Yəqin ki, lazımi addımlar nə deməkdir? O silahlar ilə gəlməmiş yerindəcə məhv eləmək. İran nə düşünür? İran ümumiyyətlə nə istəyir? Baxın, rəhbəri dəyişdi, İranda dəyişikliklər oldu. Ancaq dəyişmir ki, dəyişmir bu ritorika. Ermənistanı bu qədər silahlandırmaq kimə qarşıdır? Əlbəttə Azərbaycana qarşıdır. İndi bilirsiniz, maraqlı sual nədir? Misal üçün, bu proseslərdə qərb də iştirak edir. İndi bəzi şəxslər var ki, dostlarımız da var onlar arasında, bu cür mühakimə yürüdürlər ki, bu proseslərdən narahat olmaq lazım deyil o qədər də. Çünki bu silahlanma Azərbaycana qarşı deyil, Rusiyaya qarşıdır. İndi mən burada amma İran amiri bu tezisə çürüdür mən hesab edirəm. Misal üçün, İran Rusiyanın əleyhinə mi misal üçün orada silahlanmaya dəstək verir? Burada birbaşa hədəf Azərbaycan deyilmi sizcə? Bəli, bəziləri üçün hədəf məhz Azərbaycandır. Məsələn, Fransa üçün məhz Azərbaycandır. Ona görə silahlandır Ermənistan. Amerikanın hədəfi biraz fərqlidir ki, Rusiyanın Cənubi Qafqazı hərbi iştirakı zəifləsin. Ermənistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını tərk etsin. Hindistanın məqsədi iqtisadi amildir ki, hərbi sənaye kompleksini gücləndirir, müxtəlif ölkələrə hərbi texnika satır ki, iqtisadi gücünü artırsın. Üstə gəldə bu bazarda pay sahibi olsun. İran da məsələn Fransa kimi düşünür ki, Azərbaycan güclənməməlidir. Ona görə həm özü verir silahlar, həm də İrandan bütün silahlar gedir. Fransanın da, Hindistanın da bütün silahları Ermənistana İran üzərindən gedir. Belə baxanda ki, Fransa İranla münasibətləri gərgindir, sanksiyalara qoşulur. Amma Ermənistan məsələsi bunlar müttəfiq kimi çıxış edirlər. Evet, deməli Fransa silahları yəqin dəniz yolu ilə və ya tutaq ki, hava limanları çatdırılır İrana və yaxud Hindistandan gəmilər gəlir limana, o limanlarla qatar və yaxud nəqliyyat quru yoluna çatdırılır Ermənistan. İkinci Qarabağ müharibəsində də biz bunun şahidi olmuşuq. Nə qədər ki, Ermənistan Azərbaycanla sülh sazişi imzalanmasa, Azərbaycan siyasəti bundan ibarət olacaq ki, bu silahlanma Azərbaycana qarşıdır və yenidən müharibəyə səbəb ola bilər. Bu vəziyyətdən çıxmaq istəyirsə Ermənistan, yəni Azərbaycanla mütləq mənada sülh sazişi imzalanır. Ondan sonra silahlanma yavaşlaya da bilər. Yavaş, çünki sülh sazişi imzalanmadan Ermənistan bu cür silahlanması biz bir mənalı belə anlayacağıq ki, bu Azərbaycana qarşı təxribatdır. Azərbaycanla yenidən güya savaşa başlaması, bu ki, başlarını bir daha əzə bilər. Yeganə çıxış yolu, onsuz da rəsmi başın açıqlamalarını da nəzərə almır bəzi qərb ölkələr. Yeganə çıxış yolu Ermənistan bu vəziyyət, əgər müharibə istəmirsə, mütləq mənada Azərbaycanla sülh sazişi imzalamasıdır. Sizcə Ermənistan bu prosesdə maraqlıdır, yəni Azərbaycanı yenidən qarşısına almaqda. Əgər maraqlı deyilsə, bu silahlanma nəyədir? Əlbəttə, yəni Paşinyan elə böyük zərbə aldı ki, 5000 hərbçisini də itirdi. İndi yenə qədər özlərinə gələnmir. Bilirlər ki, növbəti müharibədə yenə də başları əziləcək. Əlbəttə ki, müharibədə maraqlı məncə deyil. Amma orduları çox ağır vəziyyətdədir. Düşünürlər ki, əgər Rusiyadan uzaqlaşmaq istəyirlərsə, alternativ tapmalıdır. Qərb ölkələrinin silahlarını gətirməlidir ölkəyə. Amma qərb ölkələrinin bir qismi də bunlardan alət kimi istifadə edir. Necə ki, keçmişdə Rusiya Ermənistandan alət kimi istifadə edir. Dur da deyə bilmirlər onlara. Çünki onların da əsas məqsədi, əsasən də Fransanın anti-türk, anti-Azərbaycan siyasətini yürütməkdir. Amma Paşinyan anlamalıdır ki, Fransanın əlində alət olduqca Ermənistan-Azərbaycan münasibətləri gərginləşəcək. Yeni lokal toxuşma ehtimalı artsa. Fransanın nəyinə lazım? Uzaqdadır. Amma əziyyət çəkən yenə də ermənilər olacaq. Deməli, izləyicilərimizdən biri belə bir sual verib. Bəxtiyar bəy yazır ki, niyə İran? Niyə İrandan? İranın prezidenti Azərbaycanlı deyilmi? Səbəb nədir? İran prezidenti məsələləri nəzarət edəmir. İranda bu məsələlərdə əsas söz sahibi, hətta Ermənistanın silahlandırılmasında, ali dini lider mühafizəkar ətrafı və sepah generalı. Onlar da çox təəssüf ki, anti-Azərbaycan mövqeyindən geri çəkilmirlər. İran prezidenti durub desə ki, yox Ermənistana silah ərazimizdən ötürülməsin, yəni buna nail ola bilməyəcək.
Bu sepah generallardır məsələdir söz sahibi. Amma biz yenə də İran prezidentinin görüşdə ona xatırlatmalıyıq ki, əgər Azərbaycanla normal, yaxşı əməkdaşlıq münasibətləri qurmaq istəyirsə, bütün hallarda Ermənistan silahlandırılmasına və ya silahların İrandan keçirilməsinə bir dur deməlidir. Heç olmasa İran prezidentimizin mövqeyini bilir.